Mənim müharibə hekayəm. Əslində mənim müharibə hekayəm 27 sentyabr 2020-ci il yox. Ondan daha öncə mən artıq hərbi geyimi geyinib ön cəbhədə xidmətə başlayan zamanda başlamışdı. İkinci Qarabağ müharibəsində mən artıq tabor komandiri mavini vəzifəsində idim. Tabiçiliyimdə bir çox şəxsiyyət var idi. Həmin vaxtı biz Beyləqan rayonundaydıq. Cəbhə bölgəsinə çox yaxın bir ərazidə. 30 ildən bəri eşitmək istədiyimiz komandanı 27 sentyabr səhər saatlarında aldıq. İnandırım sizi, o komandanı aldıq dediyim anda mən tüklərim biz-biz durur. Yəni o sevinç hissləri ki, o bizdə var idi, onu sözlə ifadə eləmək mənim üçün biraz çətindir. Nəinki biz komandirlərdə, eləcə də bizim tabiçilikdə olan əsgərlərdə. Mən bizim əsgərləri, bizim şəxsiyyəti komandanı alana qədər o qədər sevincli görməmişdim. Həqiqətən də adamlar şəhid olmağa gedir. Amma çox sevincli, çox qürurlu, mətin biz özümüzü sübut eləməyə gedirdik. Biz gəldik Füzulinin Alxanlı kəndinə və oradan İrəli komandası ilə çəngəlimizi açdıq, döyüşə atıldıq. Günorta saatlarında artıq biz Cəbrayıl rayonunun Nüzgar kəndinin tam yaxınlığına çatdıq. Biz mövqeləndik, düşmən də bizdən üzbəyüz 80 metr məsafədə düşmən tüm vasitələrlə çalışırdı ki, bizi yerləşdirdiyimiz mövqedən geri çəksin. Artıq sağ və sol tərəflərimizdə düşmən artilleriyası fəaliyyət göstərirdi. Yerləşdiyimiz səngərin içinə vururdular. Artıq bir neçə şəhidlərimiz var idi orada. Biz 4 zabit hərbi hissəmizin yerləşdiyi yerdən 100 metrə qədər irəliyə çıxdıq ki, qarşını müşahidə eləyək. Arxamızla hərbi hissəni gətirək ki, təhlükəsiz keçsin. Və onların cəmləşmiş atəş deyirlər, yəni bütün silahlardan atəş açırlar. Cəmləşmiş atəşdən istifadə edərək bizim qarşımızı kəsirdilər. Olduğumuz yerdə öz şəxsiyyətimizlə çağırdıq və orada möhkəmləndik ki, qarşımızda olan düşməni məhv edək və sonra növbəti bizə verilən tapşırıqların icrasına yönələk. 7 gün biz orada döyüş apardıq. Döyüş yoldaşlarımın şücaətindən mən danışmaq istəyirəm. Kapitan Cəfərli Həmid var idi. Mən olduğum taburda bölük komandiri idi. O mənim yanımda gözümün içinə baxa-baxa şəhid oldu. Özü başda olmaqla şəxsiyyətdə bir-bir tək-tək atışlarla düşmənin, mən sizə deyərdim, 100-dən çox qüvvəsini məhv etmişdi. Bir döyüşdən danışam, biz sonra Nüzgar kəndini ələ keçirəndən sonra gedib baxmışdıq o meyitlərin hamısına. Sonra orada kapitan Ülvi Hüseynov var idi. Allah ona qəni-qəni rəhmət eləsin. Onun böyük şücaətləri var. Hətta belə bir kadr var onun ki, ondan soruşurlar ki, komandir, hara gedirsən? Özü Naxçıvanın Ordubad şəhərindən idi. Deyir, Naxçıvanla Qarabağı birləşdirməyə gedirəm. Həqiqətən də ona nail oldu. Düz Şuşaya kimi o döyüşdü. Qələbəyə bir gün qalmış, o şəhadəti ucaldı. Düşmən bölmələrinin 41-ci motatıcı alayı və 63-cü tank briqadası bizim üzərimizə hücuma keçmişdi. Bilirsiniz nəyə görə? Yəni düşmən də fikirləşirdi ki, Nüzgar Qarabağa girişdir. Nüzgarı əldən versə, o artıq Cəbrailə kimi o ərazini itirəcək. Bu sol cinah. Sağ cinahdan isə Hadrut, Ağoğlan qəsəbəsini itirsə, bu artıq Qarabağın açarıdır. Ona görə də nə qüvvələri var idisa, Cəbrail, Nüzgar və Hadrut istiqamətini yerləşdirmişlər. Biz bu məlumatı arxa bölmələrimizə verdik və düşmən bölmələrini yerlə yeksan elədilər. Nə qədər heç sayı bilinmirdi, texnikalar məhv olmuşdu və mənim yadıma gəlir ki, oradan 23 dənə düşmən tankı biz götürdük salamat vəziyyətdə. Təbii ki, bizim arxa təminat məntəqələri artıq yerindəcə onu rənglədilər, Azərbaycan bayrağı vurdular üstünə, düşmənin öz tankı ilə düşmənə qarşı döyüşə girdilər. Kənd Horadiz deyilən bir yer var. Orada düşmən mülki əhalisi yaşayırdı. Biz o kəndə çatanda yolun qırağına hərəkət edirdik və arxamızdan mülki maşınların hərəkət elədiyini gördük. Bizə komanda gəldi ki, düşmən əhalisidir. Radiostansiya deyirlər, bizdə rabitə vasitəsi. Orada bax belə də komanda, biz azərbaycanlıyıq, heç kim toxunmasın onlara. Və mən orada şahidi oldum. Nə götürə bilirlərsə, götürüb yığmışdılar maşınlara və özləri də maşından içəridə. Şüşələr bağlı, yəni qorxa-qorxa bizim düz, mən deyərim, 1-2 metriyimizdən də belə keçdilər,
sakitcənə bir kolon hardasa bir 7-8 maşın görənsin olardı. Keçib getdilər. Yəni biz onlara toxunmadıq. Bizə onların silahlı qüvvəsini, hərbçilərini məhv etmək lazım idi. Sentyabr ayının 27-si mənim doğum günüm idi. Və mənə yaxın ətraflarım zəng edib ad günümü təbrik etmək istəyir. Təbii ki, mən onlara deməmişdim. Bir neçə gün əvvəl sadəcə gəlib görüşüb getdim. 27-si günü dostum dayanmadan zəng elədi ki, yəni mən niyə telefona cavab vermirəm? Axırda açdım. Dedi ki, sən niyə telefona cavab vermirsən? Sən hardasan? Deyirlər, müharibə başlayıb. Düzdür bu. Deyirəm ki, yox, belə bir şey yoxdur. Narahat olma, mən hərbi hissədəyəm. Dedi, yox, o nə səsdir? Axı düşmən atır, bizimkilər atır. Dedim ki, yox, narahat olma, heç bir şey yoxdur. Dedi, bəs sənə evdəkilər zəng eləyir, sən bu gün ad günündür. Səni təbrik eləmək istəyirlər. Bir kəlmə dedim, mən qayıtmayacağam. Məni bağışlayın. Bizimkilərə başa salarsan, izah eləyərsən, mən onlarla danışa bilmirəm. Mənim ailəm, övladlarım sənə əmanət, Yunis. Bu sözü dedim, doluxsundum, ad boy verdim. Hönkür-hönkür ağladım. Həmin moment yanımda mərmi qəlpəsindən döyüş yoldaşım var idi. O şəhid oldu. Onu məhv eləyən mərmi mənim burnumu yandırdı, keçdi. Yəni, həmin moment mən şəhid də ola bilərdim. Oktyabr ayının 5-i idi. Pirəhmətliyə hücuma keçirdik. Günorta saatları idi. Düşmən tərəfdən atılan mərmi yanıma düşdü, məni tulladı. Bir neçə dəqiqədən sonra mən gözlərimi açdım. Ətrafımdan xəbərim yoxdur. Mən etiraf edəcəm. İki övladım gözümün qabağına gəldi. Lakin boynu bükük şəkildə gözümün qabağına gəldi. Ata qalx ayağa, bizi qoyub hara gedirsən deyə bu söz elə bil mənə agah oldu da, elə bir ki, eşitdim. Mən başımı çevirdim, əlimi birinci gördüm. Əlimdə belə yarımçıq əlcək var idi, daha sərrast atış açmaq üçün. Yaxşı ki, əlcək var idi. O əlcək olmasaydı, mən əlim üzüləcəkdi. Ayağımdan xəbərim yoxdur ki, mənim ayağım da yaralanıb, hiss eləmirəm. Və sağ tərəfim bütün qəlpə dolmuşdu. Qalxdım ayağa, qulaqlarım eşitmir. Duman çəkildikcə, məndən 30-40 metr sağımda gördüm bizim bölmənin bir hissəsi. Yanlarına çağırırlar. Şəxsiyyətim yana çatanda özümdən asılı olmadan yıxıldım yerə. Onlar ağrı kəsici iynə vurdular. O iynənin təsirindən mənim dilim tutuldu. Təəssüflər olsun ki, mənim yanımda orada 11 dənə şəhid olub. 3 nəfər mənimlə birlikdə yaralanıb. Və kapitan Cəfərli də o şəhid olanların içindədir. Yenə də o kapitan Cəfərli ölümündən sonra belə, yəni o bizə kömək elədi. Yeganə onun mobil telefonunda enerji qalmışdı. Bədəni istəyirdi, hələ barmaq izi ilə açılırdı. Barmağının izi ilə telefonu açdıq. Bizim taburumuzun qərargah rəisi, Allah ona rəhmət eləsin, Ülvi Hüseynova bildirdilər və hərbiçisə komandirimizə məlumat verdilər ki, filan yerdə ağır yaralarımız var, Mayor Şirinov da yaralanıb, kapitan Cəfərli şəhid olub. Bəs təxliyə eləmək üçün qrup gəlməlidir. Sonradan kapitan Hüseynov Ülvü gecə saat 12 radələrində gəldi, bizi tapdı. 4 Çınar kəndindən 3 kilometr dağdan aşağı düşürdü. Biz zirehli texnikaya yerləşdirdi şəhidlərimizdən bir yerdə. Sentyabrın 27-sində hansı nöqtədən ki başlamışdıq, o istiqamətə hərəkətə keçdik. Özümə rejim qoymuşdum ki, səhər saatlarında anamla əlaqə saxlayırdım ki, narahat olma, mən müharibədə deyiləm, mən onlara kömək eləyirəm. Xəstəxanaya girəndə anam xəstə idi, deyəndə istəyirdim ki, mobil telefonum yanımda olsun ki, mən ona cavab verə bilim ki, onu arxayın salım. Sonra Yevlax rayonun mərkəzi xəstəxanasında mən əməliyyat oldum, Zərdabda. Oktyabr ayının 20-si idi, mən 5-ində yaralanmışdım. 20-si, 21-i idi, anam yanıma gəlmişdi, təəssüf olsun ki, mən ayaq üstə qarşılaya bilmədim. O da indi anadır, ağladı biraz. Mən əl arabasında qarşıladım onu. Ümumilikdə 12 dəfə mən əməliyyat olmuşam. Şükür Allahım bu günlə ki, qarşınızdayam, sağam, salamatam.
müharibə qutarandan 2 ay sonra tam olaraq özümə gəlmişdim. Qohumlardan, zabit, digər zabit yoldaşlarından əlaqəyə çıxıb məni təbrik edirlər. Təbrik edirəm, sən filan medal almışsan, təbrik edirəm. Deyirəm, bunu necə öyrənirsiniz, hardan öyrənirsiniz, nətər almışam, bilmədim. Sonra cənab prezidentimizin imzaladığı sərəncamlardan baxdım ki, bəli, mənim adım var. Təbii ki, adam çox qürur hissi duyur. Qürur hissi duyur ki, bəli, mən demək ki, mənim az da olsa əməyim olub. Fəxri Xiyabanda mənim qardaşlarım, döyüş yoldaşlarım var. Mən ora girəndə elə bilirəm öz hərbi hissəmizə, öz taborumuza girirəm. Mən nəinki Zəfər bayramında, demək olar tez-tez, mən onlarla dərdləşirəm, mən onlarla söhbətləşirəm. Onlar son günlərini mənimlə bir yerdə, yəni biz bir yerdə olmuşuq son günlərini. Mən onları tək buraxa bilmərəm axı. Mən nəinki Zəfər bayramı, bütün bayramlarda mən onlarla bir yerdəyim.